Və bu yarmarkanı nədən ötürü açıblar? Niyə açıblar? Sənət təqdim edirlər hər hansı bir sənət yığışdırmağınız üçün? Heç bir sənət də təqdim eləmirlər, hələ bir neçə dənə cavanları da qolunu burub aparırdılar. Çöbü aparırdılar. Hesab-hesab. İki-üç nəvə birinin sıdırğası tutdu, orada əllərində qaldı. Mən burada yıxıldım, burada qaldım. Bax, o yazıq orada öldürüblər. Sabahdan cəmatın zulüm eləyirlər. Bu bir dəfə hələ yoxdur. Hökumət desin ki, yoxdur. Bu cavanlar, bu yetim sahibləri, bu kasmalar hara getməlidir? Neynəməlidir? Harada dolanmalıyım? Burada nə baş verir? Burada nə baş verir? Neçə nəfərə saxlayırlar polislərə lazımdır? Baxımdan gəlmişəm, deyər yıxşıb. Hələ yıxşırım mən. Yuxardan göstəriş qadanan. Keçən dəfə gəldilər, dedilər ki, bax, biz ora qədər cəmaat kasıb, qara cəmaat qoyun dolansın. İndi də gəliblər ki, yığışdırır. Ay, bala, bu yoxdur, bir dəfəlik böyüklər də desin ki, yoxdur. Yuxarda biri deyir oxu, biri deyir oxuma. Bu nə işdir? Qara kasıbın çörək çıxan yerini basıb xıyırlar. Niyə icazə vermirlər bu yarmak kardeş? Mən nə bilim, ay bala, bir səbəb göstərmirlər. Səbəb göstərmirlər. Açıb kətdə sərfət bazar açıb. Prezidentə qurban olun. Açıb kətdə sərfət bazar açıb kasıb fəhlə dolansın. Onu da imkan vermirlər dolanır. Kasıbın başına basıb öldürür. Qışqırmayın, qışqırmayın, tək tək danışın. Kartağımızda icazə vermirlər, biz şərak kazanaq. Xəstə adam, xəstə uşaq sağırıyor, bir türmə sağırıyor, birədə qalırlar. Nə ilə dolanmalıyım? Siz danışın, siz nə baş verir orada? Siz nə baş verir, bir ətraflı danışın. Aha. Durun burada danışın. Özünüzü təqdim edin. İbrahimova sahibə. Burada nə baş verir? Gedin hökumətdən yer alın, burdan alın, neçə ilin yarmarkasızı, indi qoymalar ki, cəmaat malını satsın. Axşamdan bu dəfə bu malı o tərəfə, bu tərəfə vermişik. İmkan vermirlər. Ayaqda da bir nəfər danışdın. Hə, danış, xanım. İçin malında, günün altındadır. Bax, günün altındadır bu mallar yanır, deyil cəhənnəm olsun, götür, apar öz evvə. Mən buna 5 manat xərcləmişəm, gətirmişəm bu yolu. İndi astaraya hara aparım. 4 il çəkəndə mən bu yarmarkada alverirəm, acıdan ölmür. Kimliyin qapısına gedib, gedin mənə çörək verin, ha? Xəstəlik prezidentimizə çatdırın ki, qoyma onlar öz torpağımızda, öz vətənimizdə icazə vermirlər çörək qazanaq. 99-cu ildən buraya epilepsiyalı xəstə uşağa baxıram, gündə 3 dənə filepsinlə depakin içir, imkan vermirlər çörəyimizi qazanaq, özüm də Tovuz rayonlanam, bizə basıb başımızdan öz torpağımızda öldürürlər. Və salam, budur. Danışmaq istəyirsiniz? Buyurun, danışın, özünüzü təqdim edin. Sağ ol. O da yetim ailə saxlayır. Kasıb xəstə adam. Haradasan, var təbii, 50-60 dənə var. Sahatı başına oynatılır. Tək. Danışmaq istəyirsiniz? Yarısını aparıblar içəri, yarısında burada kimsiniz? Xəstəliyi tutdu, burada buraxdılar. Neçə nəfər saxlayıblar? Hərə bir yandan üstlərinə çüşdü, buraxdılar. Neçə nəfər saxlayıblar? Bilmirəm, dəqiq neçə. Kim danışmaq istəyir? Nədir, bu cavabı niyə qırırlar? Kasıbı niyə qırırlar? Kasıbın günahı nədir? Gətirin uşağını nə ilə saxlasın? Qorxularını qaçdılar da, qaçdılar qorxularını. Hələsi girib bir deyişiyə. Nə baş verdi bu günləri, nə oldu? Nəyə görə dağıtdılar? Çatmayın, gedin dənizə tökülün qırılın, burda olmaz. Canım bura. Salan oğlan, subay oğlan. Ailəmi tək saxlayıram, bu bazarla saxlayıram. Mən harada dolanmışam? İş yeri yox, savadım yox, ali təhsilli deyiləm. Bu bazardan ailəmi saxlayıram, harada saxlamalıyam? Yol göstərsin, deyir ki, içərdə yer verin, deyir gedin düşün. Deyir yer verin, vermirlər. Adını da qoyurlar ki, qeyri qanun, amma pul yığanda heç belə demirlər. Polisə neçə nəfər saxlayıb? Bilinmir. Qoymur, hələ bax, qoymur, batan malım oradadır. Ağartı məhsuludur, batır orada. Gəlsə bir oraya. Dənə yetimə baxıram, üç dənə əskərə baxıram.